Sümeranlıların çıxarılması ermənilərlə bağlı hansı planı altı üstə etdi? Rusiya sümeranlılarının Qarabağdan çıxarılması məsələsində Vaşinqton və Moskva bir-birini ittiham edir. ABŞ Dövlət Departamenti bəyan edib ki, sümeranlı qoşunların Qarabağdan vaxtından əvvəl çıxarılması Rusiyanın etibarsız müttəfiq olduğunun sübutudur. Vaşinqtonun bu mesajda hədəfi Ermənistan ictimai rəyində Rusiyanı etibarsızlaşdırmaqdır. Moskva isə sülhməramlıların çıxarılmasını Ermənistanın Qarabağı Azərbaycan ərazisi kimi tanıması ilə əlaqələndirir. Dolayısıyla məsuliyyəti Paşinyan və qərb tərəfdaşlarının üzərinə qoyurlar. Bu qarşılıqlı ittihamlardan çıxan iki nəticə var. Birincisi, hər iki tərəf, Rusiya və ABŞ, erməni maraqları məsələsində ortaq nöqtədən çıxış edir. Müxtəlif coğrafiyalarda Rusiyaya qarşı mübarizə aparan, Rus qoşunlarının çıxarılmasını tələb edən Dresdiryani Abxaziya kimi nümunələr var. ABŞ eyni addımın Qarabağda atılmasını istəmir. Bu addımı atmağa məcbur olan Rusiya Qarabağda belə vəziyyətlə üzləşməsini Paşinyanın yanlış siyasəti ilə əlaqələndirir və ermənilər qarşısında təmsə çıxmağa çalışır. İkincisi, hər iki tərəf, Rusiya və ABŞ anlayır ki, Qarabağda artıq vəziyyəti dəyişdirə bilməyəcəklər. Günah keçisə axtarışı da bundan qaynaqlanır. Sülhməramlıların çıxarılmasından Rusiyanı etibarsızlaşdırmaq üçün istifadə edən ABŞ da ümumilikdə qərbdə narahatlıq yaradan digər məqam erməni əhalisinin geriyə qayıtışı ilə bağlı son imkanında sıradan çıxmasıdır. Ermənilərin geri qayıtması praktik olaraq çətin olsa da, sülhməramlıların Qarabağda qalması da bu qapını aralı saxlamağa imkan verir və hər iki tərəf, qərb və Rusiya, ermənilərin qayıtması ideyasından Azərbaycana qarşı təzyiq vasitəsi kimi istifadə edirlər. İndi bu qapı da bağlandı. Zaxarovanın Qarabağ ermənilərinin hüquqları və təhlükəsizliyini təmin etmək şərti ilə geri qayıtmaq imkanı olmalıdır. Azərbaycanın bununla bağlı qəbul etdiyi reintegrasiya proqramını dəstəkləyirik açıqlaması bu ittihamlardan yayınma xarakteri daşıyır. İstisna deyil ki, bu prosesdə Qərb və Rusiyadan erməni əhalisinə verilən müxtəlif dəstək bəyanatları davam edəcək. Hərçənd ki, bu bəyanatların fikirləri Azərbaycanın sərhədləri daxilində vəziyyətə təsir etməsi, yaxud nəyisə dəyişməsi artıq mümkün deyil.